İranın son zamanlarda Azərbaycana qarşı göstərdiyi düşmən mövqeyinə etiraz eləməkdir bizim əsas məqsədimiz. Bilirsiniz ki, İran dövləti, İran hakimiyyəti Azərbaycana qarşı ekspansiya siyasəti yürüdü. İranda, Cənubi Azərbaycanda milli fəallar sıxışdırılır, milli fəalları həbs edirlər, orada inqilabi proseslər başlayıb. Cənubi Azərbaycanlıları həbsə atırlar və biz bu haqda danışırıq. Sadəcə Azərbaycan hakimiyyətinin belə bir xasiyyəti var ki, onlar hər şeyi öz monopoliyasına alırlar ki, yəni bu haqda ancaq biz danışa bilərik, müxalifətin haqqı yoxdur. Şüarımız dəyişmir. Azadlıq, ədalət, milli hökumət, azadlıq, ədalət, milli hökumət, azadlıq, ədalət, milli hökumət, azadlıq, ədalət, milli hökumət, azadlıq, ədalət, milli hökumət. Azadlıq! Adalet! Millet olmadı. Gel buraya maşama. Gel ki sen de kırağdan çek. Gel mahitte onu çekildi orada. Maşama da çekildi. Səfirliyə qarşı nə imkan vermişsiniz? Nədə əsas şüarlarınız? Bəli, Bakı, Təbriz, Ankara. Göz dağıdı Ankara. Bakı, Təbriz, Ankara. Asas sənədlər. Görürsünüz, biz İranda baş verən əsasətli hadisələrə etirazımızı bildiririk. Burada Azərbaycanda olan bizim vətəndaşlarımız, yəqin əgər şərait yaradılsa, bura yüzlərlə, minlərlə adam toplaşardı, ancaq buna imkan vermirlər. Cənubi Azərbaycanda yaşayan 30 milyon soydaşımıza qarşı azadlıq, ədalət, milli hökumət, şüarımız budur. 30 milyon. Aa, yavaş. Bakı, Təbriz, Ankara. Göz dağıdır yerlere. Bakı, Təbriz, Ankara. Göz dağıdır yerlere. Bakı, Təbriz, Ankara. Sen uzaklama bana. Gelmişsin. Seç Alvi.